Bu səhv tanıttırmanın nəticəsidir. Mən sizə bir söz deyim, bunu yadda saxlayın, gənclərə deyirəm, kim dinə əməl eləsə, hər addım öz xeyrinədir. Öz xeyrinədir. Bunu insanlara çatdırmaq lazım. Din daxilində dinə əməl edərək atılan hər bir addım insanın öz mənafeyinə doğru atılan addımdır. İnsanı öz xeyrinə çatdıran addımdır. Din bu iddiada da əsasən ki, elə mən sənin ehtiyaclarının və mənfəətlərinin cavabıyam. Din bu iddiadadır insana. Din deyir ki, nə xeyirlər istəyirsənsə, cavab məndədir, mən verirəm cavab. Məndən başqa heç bir şey sənin mənfəətin cavabı ola bilməz. Sən mənfəətə çata bilməzsən ümumiyyətlə dindar olmadan. Bütün mənfəətlərə çata bilməzsən. Şeytan nə edir? Din deyir ki, mənfəət istəyirsənsə, hər şeyin ən çoxunu istə, maksimum mənfəətə çat. Şeytan deyir ki, aza qane ol. Ziddiyyət burada yaranır. Şeytan deyir ki, sənin mənfəətin bu qədər olsun, sənin bir evin olsun, işin olsun, bir villan olsun, məsələn, bir istirahət üçün, bir ailən olsun, uşaqların olsun, hərdən bir ged istirahət elə, gəz, dincəl, nə bilmə, ye, iç, bu mənfəəti bununla tərif edir. Bununla tərif edir. Və deyir ki, bundan qanı ol. Bu tip mənfəət pərəsliyi yanlış mənfəət pərəsliyi. Dinin qınadığı mənfəət pərəsliyi budur. Deyir ki, niyə mənfəəti çərçivələndirdin 5-10 dənə mənafeynə? Axı sən bundan ibarət deyilsən. Sən bir içivə başvur görsən nə qədər artıq istəklərin var. Sən istəklərin çoxdur, həddindən artıq çoxdur. Sən bütün istəklər və çat, bütün mənafelər və çat. Amma sizin üçün ayələr oxuyayım, dəlil kimi, sübut kimi. Ayəyə baxın, görün, mən düz danışıram yoxsa yox. Mövzu budur ki, din mənfəətdən imtina ilə demir. Din demir ki, hansısa mücərrət məfhumlar üçün öz mənafeyindən keç. Din demir ki, ya dindar ol, ya mənfəət pərəst. Din bunları demir. Söz, mənim söhbətim budur. İndi istəyirəm bunu Quranla əsaslandırım ki, Qurandan görəsiz ki, mən dediyim sözləri Allah buyurub ki, mən onları istinadən deyirəm. وَمِنَ النَّاسِ مَنْ يَشْرِي نَفْسَهُ اِبْتِغَا اَمَرْزَاتِ اللّٰهِ Deyir, insanlardan eləsi var ki, öz canlarını satırlar Allahın razılığı üçün. Ticarətdir bu. Görürsünüz, canını satır, Allah'ın razılığını kazanır. Mövzu ticaret mövzusudur. Kimin hakkındadır bu ayə bilirsiniz? Hazreti Ali Aleyhisselam'ın. Ne mövzudadır bu ayə? Hazreti Ali Aleyhisselam peygamberin yerinde uzanır. Gecə Leylətül Məbit. Gəlirlər öldürməyə peygamberi. Könüllü olarak Hazreti Ali Aleyhisselam Hazreti peygamberin yerinde uzanır. Ve bu ayə nazır olur ki, canını satır. Allah satmaqda nə var mənfəət? Belə deyir, ticarət. Deyir ki, insanlardan elələri var ki, canını satır, qazanır nə? Allahın razılığını. Allahın razılığı nədir? Allahın razılığının xeyri kimə çatır? Biz bilirsiniz, elə bilirik ki, Allahın razılığı, yəni mücərrət bir anlayış yox. Allahın razılığının xeyri kimə çatır? Bən deyəm. Allah məndən razıdırsa, xeyri mənədir. Bütün ondan sonraki o nəticələr mənə gəlir, aid olur. Əl-Əleyhisselamdan daha çox aşiq kim ola bilər? Allah onun can verməyini bir ticarət adlandırır. Heç bir yerdə Quranda görməzsiniz ki, mənfəət istəmək pis olsun. Bir dənə ayə olsa gətirin mənə deyin. Bir şey nəyi pis deyir? Deyir, mənfəətin azını istəmə. Nə sual verir? Deyir, əradıytum bil həyati dünya, dünyaya mı razı oldunuz? Yəni, sən bu qədər bəsindir. Sən bu qədərə bəs sənə kifayətdir ki, 5-10 dənə dünyavi mənafeyləri qoymuşsan, bütün ömrü buna sərf edirsən, buna deyir ki, ayıbdır, bu sənə yaraşmır. Get mənfəətin dalıca, amma mənfəətin maksimumunu dalıca get. Hamısının dalıca get. Yenə də bax, ayı oxuyayım, açıq aydın sözlərdir. Mən kiminsə zövqünə uyğun burada danışmıram ki, mənfəət pərəstləri də gətirək dinə. Ona görə özümüzdən söz çıxardaq ki, din mənfəətə də cavab verir.
Sabah filan kestleri de getirir dinine, dinini aparaq onların zövqünü uyğunlaşdıraq. Yox, mənim məqsədim budur. Mən dinin özünü istəyirəm, çatdıraq. Kur'an'da buyurur ayədə, Ya eyyuhəllədina amənu, həl ədullukum alə ticaretin? Deyir, ey iman getirenler, sizə bir ticaret tanıttırım mı? Ticaret təklif edeyim mi? Tunciikum min azabin əlim. Bu ticaret sizi şiddetli əzabdan sizə nicat versin. Belə bir ticaret təklif edeyim mi? Yəni bu ticaret sizi zərərlərdən qorusun, zərərlərdən amanda saxlasın. Bu nə ticarətdir belə? Tu'minunə billəh və rəsulih. Allah'a ve Peygamber'e iman getirin. İmanı ticaret adlandırır. Allah'a ve Peygamber'e iman getirin. Ve tucahidûne fî sebilillâh bi emvalikum ve enfusikum. Allah yolunda mal ve canınızla cihad edin. Cihad hem de çalışmaqdır. Ya. Cihad tekce müharibə deyil. Cihad Allah yolunda çalışmaq. Cəhd sözü, cihad sözü eyni kökdən, cəhd sözündən. Cihad çalışmağı da ehtiva edir, müharibə də onun içində olur, yer alır. Zalikum xeyrul ləkum. Bu sizin xeyrinizədir. İn kuntum tə'ləmun. Əgər bilsəniz. Mövzu mənfəət, ticarət və xeyr mövzusudur. Düzdür. Cihaddan aşiqanə bir əməl yoxdur. Allah deyir, gəlin sizə ticarət təklif edeyim. Bu alışveriş ticarətdir. Mənfəət pis bir şey deyil, az mənfəət bədbəxtlidir. Allah bütün günü bunları qınır ki, aza qanı olmayın, aza qanı olmayın. Dünya pərəstləri qınır, bilirsiniz niyə? Dünya pərəst mənafeyini məhdudlaşdırır 5-10 dənə şeylə. Allah bunu qınır. Deyin, mənfəəti 5-10 dənə şeylə məhdudlaşdırma, mənfəətin genişdir, o mənfəəti müəyyən elə. Allah bəndə münasibətinin adını Allah ticarət qoyub, deyir ki, sən öz xeyrivə çatırsan və əslində bu münasibətin bu cəhəti insanı məğrur olmaqdan qoruyur, bilirsiniz? Sən neynəsin, istəyirsən deyirsən ki, mən filan işi gördüm, Allah deyir, öz xeyrivədir, başını düşür aşağı. Allah bəndə münasibətdə də bu başa aşağılıq önəmlidir, bilirsiniz? Baş yuxarı qalxdıqca, təkəbbür yəni qalxdıqca baş aşağılıq o deməkdir, gözü kölgəli olasan yox, yəni təvazu xüsusiyyəti səndə olmalıdır. Baş dik diyandıqca, sən bədbəxt edirsən özü. Sən özün o təvazu xüsusiyyəti nə zaman yaranır? Elə ki, deyirsən, mən elədim, deyir ki, artıqlaması ilə əvəzini aldın. Mən elədim, bu səni tarazlayır. Bu səni mənəvi baxımdan da, irfanın da yolu elə budur. Fikir verirsinizsə, bu yol aparır, irfana çatdırır insanı.